Siz sniperçisiniz. Bəli, bəli. Sniperçi deyiləm, sadəcə olaraq atmağa bacarırdım deyə götürüb atırdım. Mən könüllü getmişəm. Siz atmağı harda öyrənmişdiniz ki? Sizə dedim, bax, kəs, əvvəllər mən Daxili İşlər Nazirliyində işləmişəm. Silah atmağı bacarıram, yaxşı bacarıram. Çox gözəl, çox gözəl. Getdiniz hələ sniperçi kimi. Könüllü getmişdiniz. Bəli, bəli, könüllü getmişdim. Mən orada sniperdə qənimət kimi götürmüşdüm orada, hərbi qənimət kimi. Onların öz sniperlərindən özlərinə atırdım. Aa, bu da gözəl hissdir, yox Kiram müəllim. Öz sniperlərindən özlərinə atəş açmaq. Mən bizə təkim olunan silahın AK-74'dir, onu da atmışdım, yəni çinimdeydi, onu da atmırdım, saxlamışdım özümdə. Aha. Hərbi qənimət kimi də sniperi götürmüşdüm, ondan istifadə edirdim, onlara qarşı.